Assalamu alaikum, bugün de ikimiz Ürgen Şəxər Rayxan Bazarın yanında Navastroyka domlu birinci etajında iki kanalı kvartira çıxıb satıradan görüb çıxamız. Bir də qaz, svet, suda mamma yox, marşruddanam, məktəb, bağçadanam, mamma yox, həmmə nəsəyə kuləy, patkursda işləmi, institut, narxoz, pedagogik institutda iş qılıb, vurduğunu bu anlam, bir anlam yaxın edəcəklərdir. Taza dom, birinci etaj, iki kanalı kvartira. Məktəbəm bu yanda, bağçam bu. İnstitutlarım yaxın edə gələşkən, marşrutlarım mamma yox, 7, 19, 5, 13, 28, 3 dövrəkdən məsküdə aylanadı. Taz adım kənd tərəfdə, birinci etaj, iki kanalı kvartira satıladı ki. Orientir bizimdə Rəxan Bazar. Deyik köpər göçdükən, bəyəmiz Hoffman dükən eki. Az domunu özürəm görüb çıxamız. Öyümüz dikən qısmını etik gəldik, köçü işlərimiz ilə, dəmir işlə. Ayaq deyilərimiz taxtadan pol buğan ekən, laqlanıb tutdu, yaldırab. Tak, şiqdən girdik. Girgənimizin çəp qolumuzda fartıqla qurulğan ekən. Rakamına qurulğan. Bir xana, kuhniya, sanuzel, zal. Bir çətdən girib getirəmiz. İşiklərimiz əməz yenə MDF işiklə. Divallarımız avoy. Patologla natrinə qurulğan ekən. Fartılğan. Benimiz yenə bir spaniyizi oladı. Əmeri pol. Taxtadan. Aynalarımız akva. Lüstrada qoyduq aynə. Tək, bunun tərəfimiz kuhniyəmiz boladı. Kuhniyə fartıqları urulğan. Qəs plitəmiz var ikən. Aristonumuz bu aynə. Gördüsüla. Stenli qatil qoyduqan. Qəs çörçükləri həm məsəl şeydə tutdunə. Atapliniyəmiz ba. Jalüzələ qoyduqan. Aynalarımız akva. Fartıqlı urulğan. Bədənim toçkilə taşalqan sonuki. Mokiyəniki. Bu tərəfimizə isə sanuzel, ayaq deyilərimiz kafel, polinüstü kafel basaqan ikən, pataloqa din kafel, pataloqımız plastik, birinə duş oyatı qoydular, unitazlarımız qoyulqan, kirmaşinin toçkiləri bu. Xalasa kirmaşin, xalasa rakabinə qoysam, xalasa kirmaşin. Təyər. İki. Bən tərəfimizə isə zalı. Deyolla fonda. Ayaq deyimiz pol, atikanımız deyin. Kondisionerimiz var ikən, xayr firmanı ki, işlət tutdu, buz limot tutdu. Kvadratın aytamız 55 kvadratdan ziyadlidir, tazadom, birinci etaj, iki kanalı kvartira. Baxası 350 milyon son. Orientirimiz Rayhan Bazar. Tazadom. Baxasını aytdik 350 milyon son, Sroşniyə naqpula satıladı boğanı. Rayxan Bazar yanında, taz olan birinci etaj. Telefon nömrünü aytib etəmiz, 99-luq, 946, 76, 66, 88-lik, 510, 30, 0, 0. Beymanal, telefonu bağlanan arasıyla 2 kanal kvartirə satıladı.